Kanala abone olmağı ve bildirişler açmağı unutma. Daha special crate atıram. Heyvan papaqları zat. Ama yok. Burada bak bu ne olar? Bu maç üstünde ne olar? Bak bu uzun uzun paltarlardan. Ay bir bu ne? Fu. Red ver ha uzun paltar istiyor. Davay. Ben de onu at. At. Maraqlı ne? Babaş Eren gel koy. Eren gel. Ama bu ne şal vardı? Bu ne düşü şal var idi verdi mənə? Ama bu ne lasindi verdi mənə? Ona layık sen. Yapışanındı bırak. Aynura. Aynura, hardasan Aynura? WhatsApp söhbəti deyil. Bu abşe universitetler ləğv eliblər. Heç kim oxumamalıdır, hamı qoyun olmalıdır. Kim deyib onu? Aynura, Aynura'nın dostu. Aynura kimdir ki? Ama deyir, koronavirus gəlir şeyə, Kürdəmirə. Deyir, hanı o Aynura, mənə dedilər buradadır. Prezident oradan deyir. Aynura kim deyir? Aynura kim deyir? Ses yazısı yoktu amık. Aynura! WhatsApp söhbəti deyil. Amık tullanırıq prizona. Amık niye de? Niye başlayan kim o başı, oyuna başımızı açırsınız? Qoy bir konu öləy de, bir konu öləy. Ya. Tulan. İndi yok ha. Aynura, eşdisən PUBG'de prizona düşənlər virus olur. Hı. Bu Discord söhbəti deyil. Bu Discord söhbəti deyil. Qabaqda adam var. Döndərin. Nə qabaqda adam var? Amma bir dənə sağda, iki dənə sağ. Ay bilə. Ay Septem, dön arxaya, tez dön arxaya. Biz olduğumuz yerə gəl. Amma nə mən prizondayam ki? Pox yesən qayıt. Ay bilə. Deyirəm qayıt öləsin. Oh my god. Oh my god. Ben öldüm beyler, sardas. Allah rahmet eylesin. Bozmadı deyim. Sağ olun, öpürəm sizin düştüğünüz yere s***. Ben dedim ora düşme. Selam. Niye buraya atladık abi? Ne bileyim? Sen zorluyorsun lan, cilt basa. İstediğin yere tullandı. Bana uşağa indi, ne cevap verim ben? Diğer niye burada tullandı? Denen sen lomsa sen. Gagaş, mırta düştü, mırta. Rufus. Aa, düşman. Düşman. Nerede? Düşman. Zor değil, nerede? Vandan ben, tuvaletman. Ayzlara baktım. Pencereden içeri giren sen idin. Ben de oğlum ya, manyak mısın ya? Ben de oğlum ya, o ne sinir orada? Aha, şükür. Numara hala uçuyor mu? Sen de içeride sursun. Çünkü o hıyar. Değil sen herhalde sursun. Hadi gel orayı bırak gel. Orada bir şey kalmadı. Mark sen söz soktu abi de sen. Hıyar. Yerlənmək onlarda bilsin nə deməkdir? Nə deməkdir? Osturmaq. Nə başa düşmədim. Bizim dildə osturmaq onların dilində yerlənmək demək. Babaşa el arasında yerlənəcək babaş deyirlər. Yerlənəcək babaş. Adamı osturaq deməklə mədəni yolu. Babaş kimdir? O türkü məsələ. Yerləncək babaş. O da soruşmadı amıq. 50 yönündə. Köprünün orada. Gedək yenə droba. Droba. Aya droba gedirsiniz. Droba. Ha, ben gedirəm. Aya gedəlim. Drop xaraşo. Gedəlim bilə. Ay gedəlim. Gedəlim, göz oxara gedəl. Mən görün hardayım, mən götürmək istəyirəm. Ha, nə deyir o? Kompensator, oh, nə qəşəy. Etraf sarsan. Ay, bəni unutmayın, bəni unutmayın. Bəni unutmayın. Amıq, mən qov getdiniz? Hı.
Ay sizi. Görüm TikTok'ta adınız çıksın. Gel de ne otur. Üst headshot. Arkada var. Headshot nişan almış ama bırak. Bizi niye almadınız ya? Bak ya 10 nəfər girir aşırı. Zor elədik ha. Ümid eləyirəm başa düşdü. Ümid eləyirəm. Ay gözləyə. Ay gülləlirlər bizi. O tərəfə doğru şey gir, genişlənir ərazi. Ay suya niyə suya suya sürmə. Bu tərəfdə adam var. Sən alır mı ya? Bəkləsək mi? Nə deyir? Sola. Milad deyir ki körpünün maşından keçmək təhlükəlidir, gəmi ilə gedəyin. Düz deyirdim, məntiqən ora doğru balıqlaşır. Nə məntiqlə o fırın o bir tərəfdən gəlir bura. Ay ay vururlar. Ay gördünüz? Sən ağzına səptim. Sən sürməyinə sən oyun aynlayışı. Sonra da deyirsin ki uşaq belədir elədi. Düz deyir. Ay uşaqlıq da elə uşaq tipo uşaq da tipoydu, septim də tipoydu prosta. Amma inansan hələ də görmədim hardan vurdular. Am olara. Rajok nədir amma? Rajoka majoka Pachinkin seçdim ha bax. Amma Pachinkin adından görünür ki Pachin. Ha. Mə bax nə şeydir görsən özə bir kanı keçmisən. Uy. Ağzına sən. Uy. Xəbər eləyin də hara düşəsən. Yuxarı. Mən öz minimi tapdım bilət. Yuxarı qalx. Yuxarı qalx heç mə. Amma bildim də gözdə qoy yığım roundluqdayım. Girib öldürəcək məni, nə sürəyimə damır. Bax, ayoya bax, gəl bura bax. Burda. Sən öldürürsən, sən. Apar meşədə təcavüz eləyirlər. polis burda. Gördün? Sən qardaşı sən nayob eləyə. Həmişə kim damır. Nayob eləndə qardaşlar nayob edirdi onsuz. Dördüncüsü də bir. Mənim ağlımda bu oyunda görsən ox atanlı olan var, ox atan biri. Amma var, oynayanlar var ox atandan görmüşəm. Ox atan deyəndə XBO deyəsən. Yo, bürcü deyəm. Crossbow. XBO'dur da o. Crossbow. Amma kuma 5-6 verin, nə olur məndə yoxdur işte. Yox, işte yox, bürcü. Ha, nə enimi deyir? 6x preselim var. Laf yaxşıda tutsuq. Ver mənə, çaşdım. Nə tərih babaş? Deyirəm, verin mənə. Oh, gidim, gəlitlərim, ver. Amma kumaşını tapsam, tək gedəcəm, çünki ma 5-6. Adam görürəm. Harda. Tak 15 dərəcə məni vurur. Bu da. Amma 2 dənə maşın var. Oğreş. Məni vururdu nə? Canım qıldı, başa düşsən? Mənim də. Medkit kimdə var? Var özüm istifadə etdim. Amma vurur, məni öldürür. Arxadan. Mənim yanımda. Aa, 345-də adam var ağacın arxasında qaçır. 345. Mənim dalınca qaçır. Böyükmanla granat atır. Arxamda da adam var. Tam indilər məni. Daha kömək. Hardasız siz? Gələ hat elə, məncə evin içindədirlər. Niyə görmədim bəs sevincində? Kaptana gördüm burada adamı. Ne harda? Yer aradı. Gel bak. 4 ekspresiyel de var uğraşın. Öldürücü. Ha. Da yok darsı yok. Olacak kimse. O gelirler. Hardan? Vurdu məni, öldürdü. Silamət, silamət. Birini öldürdüm ama. Öldür onu, axıra qədər öldür. Oyunlarını pox elə. Silamət. Amma evin içine girdi. Amma o tarafta elə. Mən öldüyüm yerə bax. Amma mən öldüyüm yerdə. Orxada kim görmədim. Amak mənim yanımda nə qədər kar var. Amak mənim yanımda nə qədər pritsel var. Silah yox. Amma bir dənə silah tapmamışam da inansan. Onda bir dənə lişli pritsel sniper üçün mənə götür mənə verərsən. 6x, 2 dənə 6x'im var, bir dənə 8x. Birini ver. Birini saxla da burad. Tak. Amak adamlar var burada. Amak oy bilə. Qaç oradan. Qarşıda adam var, məndə də silah yoxdur. Nə qədər skor var burada o?
Ama skar götürdün hemen ya, bir tane sniper. Bu skar yok, kar yani, kar. Ha kar, ha kar götür. Ha kar götür. Ne kart götür, bir elimde sniperdi, bir öbür elimde avtomat. Götürebildin sen açıksa, üç levelsin kana. Yok ama kış tapabilmedim ki. Birinci evde kapının girişte. Oh, pencerede. VSS. Evet, dedin ya, böyle VSS memnun. Oh, level 3 kask. Supresor. Bağım monster hoca. Все, я, бля, full yığılmış. Ah, level 3 sumka götürdüm ha, hatta. Yaxır ki. Kime göl attılar sen canı? SKS sniper idi la. He. Dənədən atan. Dənədən atan. Dənədən atmaq deyəndə. Çık çık eləməmiş. Şeylər də çıxlayır. Çık çık eləməmiş. O ekeliysen o qapını bağlayırsan belə. Tak, 6x'i qoşdum onda, 8x qoşmağın mənası yox. Birim verdim ha, birim verim ha. Max, sana 6 verim 8. Hansı hissə? 8 mavi. Gəldim. M24! M24! Amıq, bu da çox deyil M24. Gəl babaş, gəl çıx bura. Ora haradı amıq? Mini! Yoradayım. M24, hər şey. Söv, fulam, mən qaldı bizə pretzel. Mən niyə ora qaldırırsan? Zafat sizə vapşı bir dənə də... Bir dənə 3x olsun. Hep 3x deyirəm. Ala, ayağımın altında 8x sağ verdim. Ala 2x də bonus verim. Ya 8 ya 6x ma best brat var. Məndə hər şey fulldur. Oo. Oh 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 oh, hər şey var ya, hər şey. Uf. 5.56 mənə lazımdı ya yox bilmirəm. Amma ki yanınıza qaçıram. Qaç, yolda da maşın götürürəm. Aa, gülləm yoxdur. Maşını tapsam götürərəm. Ay bula, heç gülləm yox, ye heç. Ma, gəl çölə çıxmaq istəmirəm çünki silahım yoxdur cəməlli. Göz qabağınızda maşın var, özü bir addım yoldasınız. Nəsə deyir doğru. Aaaa! Aa! Hardadır, hardadır? Gizli, aaaaaa! Hardan qollar? Harda olsa? Amma kardan denən deyim sağ. Abdinəmə daşlıqdır, 20-də daşın arxasında, 2 daşın arxasında. Tez onu qorun, qorun. 20-də? Aa, məni bir güllərə yıxdılar. Mən də. Amıq, 20 nədir? Amıq, daş var orada, üstündən əmək işini görmürəm. 20-də daşına, ay kimsə saldır bizi. 20-də? Amıq, nə bilim, mən 20-yə də, 15-yə də. 20 koordinatlarda daşın arxasındadır. Mən bu dəqiqə elə yerdəyəm ki, heç görmürəm. Can var, can, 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 can. Aa, uşaq oğlan imiş, ha, pişməzləndirdiniz. Ürəkdir, ürək. Pişik kimi oğlandı. Məzifu. Pişik kimi tez, pişik kimi tez. Amma məzifu nə söhbətidir? Məzifu? Hə. Məzifu bilə. Görürəm. Vır. Görürsən, vır. Öldürdüm. Oğlandı da. Sənin çıxmaz uşaq. SKS babat şeymiş ha. SKS lan burada ne oldu no? Ha, babat silahdı. Ne mala? Elə dedin ki, heç inanmağım gəlmir ki babat silahdı. Ayda kaskımı yox elədilər. Of, nə zor. Məndə hər şey level 3. Abi yəqin onu da öldürə bildi bizə bir xəçə. Məndə hamısı level 3, mən burada kayf. Ölən qaqaş hardadır, ölən qaqaş? Görüm onda bir kask var. Dağda qaradır, mən isə yaşıl. Çox güzel. 8x. Hardadırlar, mən görmürəm. Sövsə pişdir 60'da, burası 60'da mənə. Mən demirəm, Məstan dedi 60'dadır. Aha, qoydu mənə. Abi, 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 abi. Sizdə nə? Tapa bilmədim harda, amma qoydular. Sən harda sanki, hə, sevmiş. Mən səni görürüm. Evin içində. Ay, biraz onun oralardadır. Batdıq. Ay, yox, batmadıq. Körpü ilə sağ tərəfdən gedə bilərik. 60'da nəyə yaxındılar, Ay, kim vurur, kim döşür, nə oldu? buradaymış. Ay, harada? Ha, burada, bütün daşın arxasında, biz hardayıqsa oradadır. Biz hardayıqsa oradadır. Silahım... Silahım yox idi amma vurdum da hə. Ha, bla. Sən ölmüşsən Sevdəm. Abi bizi vururlar. Başqa yerdən də vururlar. Mən öldüm təbii ki. Nətər? Yox. Burada öldürdü. Məsəni qaldırırsan amma. Yox səni.
Mənə qaldırmışsan? Məsləni qaldırdın. Orada dayanmayın, oradan vururlar. Ay, asan demək. Qoydu mənə. Belə, bizdən. Hardan qoyur ki? Qala tərəfdən, 60 tərəfdən. Çox möhkəm pozisiyada durublar. Tak, gəlin Valnova ilə, sürək Valnova ilə körpünü keçək. Qaldırın amma məni. Məni qaldırasın bəlkə. Daşın arxasına, daşın arxasına. Qaldırın məni. Qaldırın məni. Sən görmürəm, ay bilə. Gözlə. Tep demə qaldırın bilə. Ha bu Azərbaycanlıdır. Bu ya Azərbaycanlıdır ya Türk başa düşür çünki. Abi. Məstandı da buradandı da. Atla bax da. Tak. Abi vurula vurula vurula. Mən öldüm. Səbəb bu belə oyna belə. Durduq yerdə mən də bunu dağınca. Mən öldüm. Sən də öldün bura. Can. Saxladın sən yoxsa nə vardın? Səbəb niyə çıxdın ayrı getdi? Başa düşmədim. Bəs belə getmirdi. Səbəb sən niyə oradasın? Ha, onlar bura körpüdən keçdilər. Ay bilə bu Dalgıb Castle-la getdi, onların olduğu yerdən. Bu dalba yoba. Mən də getdim özümü öldürməyə bilmirəm ta. E bu page up page down. Deyəcə bax, bu nədir? Qalan üstündədir, nədir bu? Bu nə sağ, bu da. M4 tənə bura. Sən, bura. İkisini sal... İkisini saldım üçüncüsü öldürür məni. Gəl öldür.